Amirə Hacıyeva. Açıq bu haqda çox danışmaq olar həqiqətən, yəni. O insan demək olar ki, dövlət büdcəsini talayıb məhv edib də, yəni. O və onun digər əməkdaşları, yəni, onun kimləri əslində çoxdur. Yəni, mənfi işlər çox olduğuna görə də ölkədən qaçdı, Londona getdi və orada da həbs oldu. Cəzası əslində mən deyərim çox yüngüldür, yəni onun cəzası təkcə həbsində heç bir şey həll edəmək olmaz. Tüm malları, mülkiyyəni, yəni, nəyi başa müsaadə eləmək lazımdır. Çünki onun adi bir itini, hələ səhv eləmirsə, 20 ya 22 min qiymət olmalıdır, yəni. Aylığı bu qədər orta pul xərclənir. Halbuki heç bir insanın nə aylıq maaşı, heç illik maaşı ortalama insanlarda, illik maaşı o qədər deyil. Elə də, açıq-açıq. Ən ağır cəzanı mən görürüm bu, yəni, şəxsən. Mənim olur. Bazardan qədər ağır cəza vermək lazım, onun kimlərə, dövləti talayan insanlara. Hamımız bir xalqın nümayəndəsiydi, qardaş, nəyə lazımdır indi? Sən dur burdan qabaqdan gəlmişdi elə, nəyəsə yeginə, ayıbdır, başladın. Kiminsə haqqı yemək lazımdır. Qazan sən təmiz qazan, qardaş. Mən buna heç bir şey deyə bilmərəm. Amma kiminsə haqqını, kasıb kusubun haqqını yemək. Bu nə bilim, nə bizim milliyyətliyimizə, nə belə kişiliyimizə yaraşır. Ayıb olsun. Bir vaxtında onu deyə bilərəm ki, o Azərbaycan xalqının, yəni Azərbaycan qadının adına birləşədir. O xalqın pulunu mənimsəyərək Londona qaçıb. Londona qaçıb və onu eşitdiyimə görə Londonda tutub Azərbaycana ekstradisiya edəcəklər. Ekstradisiya edəcəklər. Hətta onun itinin qiyməti 22 min manatdır eşitdiyimə görə. Yəni burada ailələr var ki, yəni 22 min manat nə bilim, çoxdur. Yəni itinin qiyməti hələ odursa, yəni on ümumiyyətlə qazandığı pul çoxdur. Yəni cümlənlə ifadə edə bilmədi, bilməyəcəyim qədərdir. Yəni, Zamir Hacıyev haqqında bu qədər deyə bilərəm. Çox danışmaq istəmirəm onun haqqında. Yəni, necə deyim, özüm pis deyirəm. Eşitdiyimə görə büdcəni çox pulun yiyib. Yəni, mən elə düşünürəm ki, tənqid edənlərin hamısı, yəni, hamısı demin 90% onun yerində olsaydı, onlar da yiyərdi. Amma, yəni, təbii ki, səhv elədiləri. Amma onun yerində olsam, mən də yiyərdim. Yəni, məncə çox adam yiyərdi. Yəni, tənqid edənlərin çoxu. Eşitdiyimə görə büdcədən pul oxlanmışdı qanunsuz yolla. Əlbəttə ki, büdcədən pul oxlamaq qanunsuzdur. Halbuki mənim fikrimcə məmur yoldaşı kim olsa, yəni ki, 80-85% insan olsa, elə bir şey eləyər ki, yəni ki, kim istəməz ki, pul çox olsun, yaşasın da, həyatın keyfini çıxarsın da. Mənim fikrimcə belədir, yəni korrupsioner olub da, yəni düzünü desə elə olub da. Amma bizə yəni ki, rüşvətxorluq Mannanın dövründən var. O vaxt yəni ki, oradakı məmurların öz başnalığı rüşvətsə, hamısı o vaxtki dövrdən var da.